2019-da Mingəçevir şəhər prokurorluğunda intihar etdiyi deyilən 32 yaşlı Turalə Aslanovanın mobil telefonunda yazdığı məktub üzə çıxıb. Bu barədə Global Info Aza Aslanovanın valideynləri məlumat verib. Həmin məktubda Aslanova onun ölümündə Quliyeva Kəmalə bəylər qızı ilə Zaur Tarverdiyevin səbəbkar olduğunu yazıb. Həmin məktubu təqdim edirik. Qeyd edək ki, prokurorluq binasından özünü ataraq intihar edən Aslanova Daxili İşlər Nazirliyinin Baş Pasport Qeydiyyat və Miqrasiya İdarəsinin Gəncə Şəhər Şöbəsində işləyib. O, dələduzluq əməlləri ilə bağlı şikayətlər daxil olandan sonra 2022-ci ildə tutduğu vəzifədən və polis sıralarından uzaqlaşdırılıb. Həmçinin məlum olub ki, o, bir neçə şəxslə iş qurmaq və əlavə pul qazanmaq vədi ilə ümumilikdə 413 min manat məbləğində pul alıb. Aslanovanın vəkili Emin Kiçibəyov açıqlamasında bildirib ki, Aslanova ölümündən əvvəl verdiyi ifadələrində aldığı pulları Kəmalə Quliyevaya verdiyini bildirib.